Yeni təmirdən çıxmış Həyat Yolu Şadlıq Sarayı 500 nəfərlik böyük və 200 nəfərlik banket zalı ilə artıq sizin xidmətinizdə. Milli, Avropa və Şərq mətbəxi süfrələrinizi daha da zəngin edəcək. Bundan əlavə, ateş və şanlıq, bəygəli maşını və müxtəlif hədiyələr Şadlıq Sarayı tərəfindən sizlərə hədiyə. Bunların hamısı çox münasib qiymətə. Ünvan, Bakı Xanım qəsəbəsi, Şamil Kamilov küçəsi. Telefonlar 012-429-8899, 070-329-8899. Həyatınızın yoluna, Həyat Yolu Şadlıq Sarayı ilə başlayın.